Salam kanalımızın əziz izləyiciləri. Bugünkü dərsimizin mövzusu ismin hallanmasıdır. Biz bilirik ki, ismə aid müəyyən qrammatik şəkilçilər var. Həmin qrammatik şəkilçilərdən biri də ismin hal şəkilçiləridir. Hal şəkilçisi qəbul eləmiş sözlər əsasən cümlədə əlaqələnirlər və dəyişirlər. İsmin 6 halı var. Onlardan biri də adlıq haldır. Adlıq hal haqqında sizə danışmaq istəyirəm. Adlıq hal ismin kim, nə, hara suallarına cavab verəcək. Yəni ismin sualları ismin adlıq halının suallarıdır. Adlıq hal ismin başlanğıc formasıdır. Bütün lüğətlərdə isimlər adlıq halda verilir. Bəs adlıq halın digər qrammatik şəkilçiləri mənsubiyyəti, cəmi, xəbərli şəkilçisini qəbul eləməsi ismi adlıq haldan çıxardarmı? Xeyr, çıxartmır. Yəni bu şəkilçilərdən hər hansı birini, yaxud da ki, üçünü də eyni anda qəbul eləsə, isim yenə adlıq halda olaraq qalır. İsmin adlıq halı isimlərin o 4 qrammatik şəkilçisini cəm, mənsubiyyət, hal, xəbərli şəkilçisini eyni zamanda qəbul eləyə bilmir. Çünki adlıq halın özünün şəkilçisi yoxdur. Hal şəkilçisini qəbul eləmədiyinə görə 3 qrammatik şəkilçini eyni anda qəbul eləyəcək. Bu sözü təsirli hal haqqında da deyəcək inşallah növbəti dərslərimizdə. Təsirli halda ismin xəbərli şəkilçisini qəbul eləmədiyinə görə o da ismə aid olan 4 qrammatik şəkilçini eyni anda qəbul eləyə bilmir. Xəbərli şəkilçisini qəbul eləmədiyinə görə 3 şəkilçini qəbul eləyir. İsmin adlıq halı bəs cümlənin hansı üzvləri olur? İsmin adlıq halı cümlənin 5 üzvü də olur. Mübtəda, xəbər, təyin müstəqil şəkildə olur. Zərfliklə tamamlıq isə qoşmalarla işlənəndə olur. Hərəsinə aid bir nümunə yazaq. Məsələn, yazaq, kitab maraqlıdır. Necədir? Maraqlıdır. Nə? Kitab. Burada kitab adlıq haldadır və cümlənin mübtədasıdır. Bu kitabdır. Nədir? Kitabdır. Cümlənin xəbəri adlıq halda işlənir. Təyin. Təyin olanda isə isim sifətləşəcək. İsim sifətləşərkən cümlənin təyin olacaq. Məsələn, dəri, çanta aldım. Biz bildik ki, dəri nədir? İsimdir. Nə? Dəri. Ancaq burada dəri çanta. Necə çanta? Dəri çanta. Sifətləşib və cümlənin təyini rolunda çıxış edir. Digər hallarda isə zərflik və tamamlıq olanda qoşmalarla işlənəcək. Müstəqil şəkildə işlənə bilməyəcək. Məsələn, anam üçün hədiyyə aldım. Kim üçün aldım? Anam üçün. Qoşma ilə birlikdə işləndi və cümlənin tamamlığı oldu. Bir dənə də yazaq zərflik. Atam kimi güclüdür. Necədir? Güclüdür. Necə? Necə? Atam kimi. Bu da olur cümlənin zərfliyi. Qoşma ilə işləmiş adlı hal cümlənin zərfliyi oldu. 3 halda mübtəda, xəbər, təyin olanda müstəqil şəkildə cümlə üzvü olur. Ancaq zərflik və tamamlıq olanda qoşmalarla işlənir. Cümlənin üzvü olur, tamamlığı və zərfliyi olur. Adlıq hallı söz ismi xəbərlə də, feili xəbərlə də sintaktik əlaqəyə girə bilir. İsmin adlıq halı haqqında bu qədər. Növbəti yerdə qalan 5 halı da inşallah sizə izah eləyəcəyim. Növbəti videolarımıza da baxmağı unutmayın. Sağ olun, növbəti dərsdə görüşərik.